Ermənistan, bilirsiniz, daxili auditoriyanı da nəzərə alır. Bundan əvvəl də hətta 4 kəndin qaytarılması məsələsində yadınızdadırsa, Nikol Paşinyanın atdığı addıma qarşı daxili auditoriya bir qədər xaotik vəziyyətə çevrildi. Yəni, bu hər an dəyişə bilir. Gərginlik artır və bu gərginlikdən də təbii ki, digər kənar qüvvələr də istifadə edir, müxalif qüvvələr də istifadə edir. Ermənistan hakimiyyəti, hal-hazır Nikol Paşinyan administrasiyası çox ehtiyatla yəni, davranmağa çalışır bugünkü gündə. Xüsusilə də belə bir yəni, məqamda ki, hansı ki, son zamanlar bilirsiniz, keçmiş siyasətçilər də artıq aktivləşməyə başlayıb. Məsələn, ötən gün Vartan Oskanyanın, keçmiş xaricilər naziri Vartan Oskanyanın anti-Azərbaycan mən ona deyərdim, artıq missiyası sona çatmaq üzrədir. Toyve Klar'la yəni, görüşü olmuşdu. Onlar yəni, bəzi məsələləri müzakirə etmişdilər yəni, aralarında. Bilirsiniz, yəni, Nikol Paşinyan çox ehtiyat edir ki, yəni, müəyyən müxalif qüvvələr, onu sevməyən tərəflər, hətta Avropanın müəyyən tərəfləri ilə də birbaşa onun arxasından yəni hər hansı bir işbirliyi edib və Nikol Paşinyana qarşı nəyisə bir addım ata bilər. Bu səbəblərdən birinci yəni səbəb odur ki, Nikol Paşinyan ona görə də daha çox qərbin qoyduğu düsturlar üzrə hərəkət edir ki, yəni onun arxasından hər hansı bir müxalif qüvvələr iş çevirə bilməsin. İkinci məsələ daxildə auditoriyanın sakitləşməsi məsələsidir. Bilirsiniz, yəni Ermənistan bunu bir anda qəbul edərsə və Azərbaycanla yəni belə deyək gediş-gəliş əlaqələri açarsa, ola bilsin ki, bu daxildə yəni müsbət qarşılanmaya bilər. Bu səbəbdən də Ermənistan birdən-birə bu məsələni açıqlamaqda ehtiyat edir. Yəni səbəb də aydındır. Yəni, amma tezliklə yəni buna münasibət bildiriləcək. Deməzdim, yəni 80% deyərdim ki, bəlkə də Ermənistan bunu qəbul edə bilər. Hər hansı bir nə isə bir şey baş verməsə. Burada bəzi nüanslar da var. Amma hansı səviyyədə təmsil oluna bilər? Dost ölkə kimi olmayacaq hər halda, amma ki, müəyyən bir qonaq kimi. Yəni, bilirsiniz, yəni, Ermənistan da iştirak etməyi çox istəyərdi bu tədbirdə. Baxmayaraq ki, bəzi anti-Azərbaycan qüvvələr, Ermənistandakı anti-Azərbaycan qüvvələr, separatçı qüvvələr, ünsürlər bugünə qədər də COP29-u boykot etmək kampaniyasına start verirlər. Amma bu, Ermənistan hakimiyyəti rəsmi olaraq tərəfindən yəni, səsləndirilməyib. Heç bir yəni, buna qarşı nəsə bir fikir bildirilməyib. Bu səbəbdən də yəni, hər zaman siyasət yəni heç bir zaman bir xətt üzrə getmir. Hər zaman dəyişə bilir. Amma buna təsir edən tərəflər də var. Burada Rusiya faktoru da rol oynayır, İran faktoru da rol oynayır. Eyni zamanda da hal-hazırda yəni aktivləşən qərb qüvvələri də mühüm rol oynayır.